Mən Aliyev Füqar Polatxanoğlu namizədlərdən biriyəm. Birincisi, mən əvvəlcədən də qeyd eləmişdim ki, seçki prosesini tanımayacağım. Nəticəni tanımayacağım. Niyə görə? Nəticəni ona görə tanımayacağım ki, əvvəldə mən bugünkünü deməmişdim. Çünki seçki təşkilatı tamamən saxtakarlıqla getdi. Bir tərəf olması gərəkən dairələr seçkidə tərəf tutdular. Açıq, bunu bütün Kürdəmir cəmaatı bilir. Bələkdəki uşaq belə bilir. Yəni, bu vəziyyət belədir. Bizim, mən indi açıq danışmaz, çünki mən Allah adamıyam. Mən gedəndə bir yerdə mənə maniyyəçilik oldumu, olmadı. Yəni, açıq şəkildə, kimsə mənə mani olmadı. Amma bir namizədin xeyrinə isə bütün resurslar xərclənir. Seçkinin bugünə gəlməsinin nəticəsi də bundan ibarətdir. Yəni, seçki prosesi iki bir-birinə bağlı prosesdir. Biri seçki təşkilat, biri isə seçki dini. Seçki təşkilatı yanlış getmişdirsə, seçkinin nəticəsi onsuz da illegaldır. Yəni qanunsuzdur. Bugün buradan kim çıxsa, seçki illegal sayılacaqdır, qanunsuzdur. Mənə görə, şəxsən mənə görə. Ona görə də xahiş edirəm ki, seçkinin bu şəkildə keçirməsi düzgündür. Seçki nəticələri ləğv edilsin. Yenidən nə vaxtsa seçki keçirilməsi üçün bir şərait yaradılsın. Yəni seçkinin nəticələrini tanımaq qeyri-mümkündür. Niyə görə? Yenə açıq şəkildə bir də təkrarlayıram. Təşkilat yanlış gedib, təşkilat tamamən qanunsuz gedib, təşkilat bir namizədin xeyrinə aparmışdır və buna görə də bu seçkini doğru saymaq olmaz. Məsələ budur. Deyək ki, lapa qutulara bir şey atılmadı. Mən bilmirəm. Bəzi məntiqələrdə olmuşam. Bəzi atılmadı. Bəlkə də atılmadı. Mən demirəm. Bəzi elə bir məntiqə üçün oğurdan da atılmadı yəni. Amma o demək deyil ki, seçkini doğru sayacaq biz. Yəni olmaması lazımdır. Bu qədər mən sözüm əlavə edəyəm. Amma yəni dediyim ki, mənim üçün təşkilatın qanunsuz keçməsi seçkinin də doğrudan da qanunsuz keçməsi deməkdir. Məsələsi deyil. Bunların dəfələrlə, bunların karuselləri tutduq biz. Hətta bugün təcili yardım maşınlarında karusel tutduq. Yəni bunlar seçki adamı daşıyırlar. İndi bu iki mərhələyə böləkdə bunu bir daşıyıblar, iki bugün qutulardır. Məsələn, Respublikanın hər yerində bəlkə də qutular açılıb, biz bugün 2-3 saatdır mən namizəd ola-ola 7 sayılır məntəqədə qutunu açdıra bilmirik. Məntəqə sədri yox, qutu yox, hərə bir tərəfdədir. Bir məntəqədə, 25 sayılı məntəqədə çayxandan başqa bir qutu tapıb gətirmişik. Seçki başdan sona qədər prosesi yanlışdır. Mütləq və mütləq bu seçkinin nəticələri ləğv olunmalıdır. Alternativi ola bilməz bu fikrin ki, yəni bu məntəqədə belə oldu, bəlkə nəyəsə göz yumaq. Qətiyyən əleyhinəyəm. Mən də deyirəm. Hər 7 say seçki dairəsindən, Kürdəmir seçki dairəsindən qeydə alınmış namizədlərdən birinin Gülzar İbrahimova. Siyasi elmlər doktoram, professoram və ölkə başçısının cənab prezidentin yeni islahatlarına, yeni çağırışlarına uyğun olaraq bir tərəf müstəqil namizəd kimi namizədliyim təqdim etmişəm və qeydə almışam. Qeyd edeyim ki, 2005-ci ildə mən Kürdəmir 57 say seçki dairəsindən namizəd kimi qeydə almışam və bir geniş təbliğat kampaniyası keçirmişəm. Onda da Kürdəmirdən 11 nəfər bir komanda olaraq 11 namizəd idik və çox güclü oponentlərim də var idi. Amma bütün təbliğat təşviqat prosesində bir oponent digərin hüququnu tapdalamadı və sona qədər biz sadəcə siyasi müstəvidə rəqib olduq. Qalib çıxan təbii ki, bir nəfər olur və biz onu təbrik edirik. Amma bu səfər hətta utanıram, çünki mən bir siyasətçiyəm və o siyasi arenada o siyasi mədəniyyətin olmamağından xəcalət çəkirəm. Ona görə ki, təbliğat prosesində var gücləri və süni maliyyələr yaradıldı. Və bununla bağlı bir neçə dəfə məlumat verilsə də qarşısı alınmadı. Özümə təhqir hesab elədim. Nəyə təhqir hesab elədim? Bir namizədin görüşləri qapalı, örtülü yerlərdə, qışda və hətta idarələrdə, müəssisələrdə keçirildi və mən haqq etdiyim bir şeyə nail ola bilmədim. Mən əhali ilə küçədə yağışın altında görüşlər keçirdim. Sonra çayxanaların qarşısında görüşlər keçirdim. Çünki bütün hallarda görüşlərimə maniyyələr törədilirdi. Və çalışdım ki, xalqın ünsiyyətin, rəğbətin qazanım, çünki xalq tanıyırdı. Amma yenə deyirəm, bugün utanıram, ona görə utanıram ki, mənim seçicimin siyasi mədəniyyətin, siyasi səviyyəsini bu şəkildə gətiriblər və hələ də qutularımız açılmıb, məntəqələrdən qutuları götürüb qaçıblar. Bəzi yerlərdə bülletinləri əllərində götürüb aparıblar bir neçə məntəqədə. Lap o məntəqədən kim çıxırsa çıxsın, amma bu normal olmalıdır ki, indiyə qədər o açılmalıdır və bizə protokolların sürətləri verilməlidir.
məntəqənin bir neçəsində müşahidəçilərimiz hələ də gözləyirlər, geri dönüş yoxdur. Bana başka bir şey diyebilmem, bir ümumi his var, bir de şahsi mən hissi var. Mən bütövrükdə şahsi mən hissimi koyuram kenara, ama bir millet için, bir halk için, bir dövlət için, bir ölkə başçısı için onun dediklerini biz dəstəkləməliyik ve onun siyasi kursun, siyasi xəttini müdafiə eləməliyik. Bugün isə sanki hamımızın burada gördüyü bir şey o siyasi kursa karşı bir təxribatdır. Onun görə mən bu seçki nəticələrin qanuni legitim hesab eləmirəm. Hətta hər kim çıxsa qutudan legitim hesab eləmirəm. Geniş seçki başlanğıcından seçki məcəlləsinin 74.4.2 maddəsi pozulub və bugünə qədər də bu davam etməkdə gedir. Başqa heç nə deyə bilmirəm. Sadəcə utanıram. Mən Bərhov Rəşad Fərhadoğlu 57 sayılı dairədən namizədliyimi sürmüşəm. Bəli, mənim bugün namizədlərimiz burada olmayan da var. Zabit milli qəhrəmanımız. Gəlir, bəli, o da gəlir. O da öz sözlərini deyəcək. Həqiqətən də bugünkü seçkilər hamı bunun şahidi oldu burada. Bütün Kürdəmir xalqı, bütün Azərbaycan da bunu gördü. Çünki bəzi haqsızlıqlar var ki burada. Onlar hər bir çəkilib YouTube'a, Facebook'a yerləşdirilib və bunu bütün ölkədə hamısı şahidi oldu. Gülünc bir seçkilər keçirildi bu günləri və hətta bu ambulanslarla insanların daşınması, avtobuslar tutub, taksilər tutub. Bəli, yəni onu biz şahid olduq. Özüm şəxsən mən Kamalla bərabər, Kamal müəllimlə bərabər biz onu çəkilişini apardıq. Bizdən qaçırdılar. Hətta onu ambulanslar ayıldı ki biz onları güdürük. Ona görə də qaçdılar qarajda gedib tutmuşuq onları. Yəni belə həmin vaxtı körpüdə qəza olmuşdu. Qalıb bəli, bəli, bəli. Həmin vaxtda bəli, körpüdə Kürdəmir körpüsündə avtoqəza olmuşdu. Ambulans gəlmədi onun üstünə. Çünki yox, hamısı zəng edir, bəli. Yəni bu deməklə qutarmır. Bu günlərin hamısını görürük. Çünki rayona gəlmişdir, qara Mercedeslər, pikaplı Mercedes, bütün hər yerdə qaldı. Bunlar seçki günü təşviqat əslində olmaması lazımdır, doğru. Həmin gün o pikaplar insanları bir-bir daşıyırlar, avtobusu daşıyırlar. Hal-hazırda, bəli. Bəli, bəli. Mən bütün hamısının içərisində şahid oldum. Hətta bir mənim namizəd onu gördü, yolunu dəyişdi getdi o tərəfdən. Mən çünki onun qabağını kəsməyə çalışırdım ki, soruşam, diyorum ki, siz bu adamlar hara varsınız? Hücumə iki sayıda dəfə özüm gözüm yoxdur. Yəni, özür istəyirəm, icra nümayəndələri öz adam daşıyırdı. Şahidəyik biz onun hamısını. Yəni, bəs bunu, bəli, mən şəxsən, mən maşının qabağını kəsmək istədim, o kənardan keçdi getdi. İki sahilə gəldi o soru maşın. Mən deyim sözə, yəni icra maddəsində oldu bilmirəm. Yəni mən yenə deyirəm, mən elə bir şeylə belə bir insanam ki, görmədiyimi deyə bilmərəm. Amma gördüyümü deyirəm hazırda. Gördüyümü deyirəm ki, bu vəziyyət bu şəkildə olub. Hətta bəli, hətta hal-hazırda bu gün hal-hazırda bu saata qədər bəzi məntəqələr var ki, heç bir məntəqələrin dəvətini qaçır, biz dəvətlər çıxa bilmirik. Hətta biri otağından çıxır, biz girib otağından qapını bağlayıb oturub, çıxır şöyle. Sonra belə bir şeylər də hallar da baş verdi ki, qutuları oğruyub, polis maşınlarıyla qaçırdılar. İndi bizim də nümayəndələr onun arxasında gəlirlər, seçki dairəsinə gəlirlər, Kürdəmirə və kəndlərdən gətirirlər. Belə bir şeylər də var. Yəni, çox gülünc bir vəziyyətdir, həqiqətən. Yəni, bu köbutluq, bu saxtakarlıq tək bizim namizədlərə yox, Kürdəmir xalqına yox. Bu bizim devlətimizə qarşıdır, bizim cənab prezident İlham Əliyevə qarşıdır. Həqiqətən də bu çox ciddi bir köbutluqdur. Ona görə də bu seçkidən razı deyirik və xahiş edirik ki, müəyyən orqanlara bizim fikirlərimiz çatsın, sözümüz çatsın ki, bu ləvv